Hər vaxtınız xeyir olsun. Etiraz aksiyasının səbəb 2017-ci ilin dekabr ayında iki gəncin insident zamanı dünyasının dəyişməsidir. Gələk ki, iki grup gənc arasında davam edən mübahisə dava zamanı iki gənc ölmüşdür. Bu zaman əksiləndirən şəxslərin içərisində Kürsanlı rayonlar, Tiflis rayonunun patronunun oğlu da var idi. İstintaq yekunlaşandı, yəni 4 gün bundan əvvəl hökm oxundu. Hökm oxunan zaman prokurorun oğluna bəraət verilib və küçəyə axışan insanlar bildirirlər ki, prokurorun oğlu istintaqa cəlb olunmalı idi, ona da cinayət yazılmalı idi və insanlar artıq düşünmüş ki, etirazlara başladılar. Etirazların əsas tələbi ondaydı ki, ilk günlərdə insanlar Gürcistanın baş prokurorun istefasını tələb edir. Bəli, ilk gündəcə baş prokuror mətbuat önünə çıxaraq istefa verdiyini bəyan etdi. Daha sonra dünənləri insanlar artıq baş prokurorun və prokurorluqda qanunsuzluqlara yol vermiş şəxsləri istintaqa cəlb olunmasını tələb edirlər. Dünənlərin hətta Gürcistanın baş naziri belə gəlib aksiyada çıxış edədi. O aksiyada çıxış edən zaman bildirdi ki, əgər hər hansısa bir qanun pozuntusu varsa cəzalar, qanun pozanlar cəzalanacaqlar. Hətta insanlar baş nazirə qarşı çox sərt şəkildə müdaxilə edərlər. Baş nazirə qarşı plastik qutular atlar, ondan sonra o ərazini tərk edir. Artıq bu günlərimizə etirazların yeri dələb olar. Etirazlar hakimiyyətin istefasını tələb edir. Elə ki də onu deyilir, hakimiyyət istefaya çağırırlar və bildirirlər ki, hakimiyyət istefaya getmədiksə, onlar mitinqləri davam etdirəcəklər. Meydana toplaşmış insanlardı. Qeyd edim ki, bu bina Gürcistanın parlament binasıdır. Yəni, amma parlament, köhnə parlament deyirlər. Bura, çünki deputatlar bura yığışmırlar, deputatlar Kutaisi şəhərində yığışırlar. Burada artıq hökumət iclasları keçirilir, hökumətin iclasları keçirilir. Ona görə də insanlar, adətən hökumətə etiraz edən şəxslər hər zaman bu binanın önünə toplaşırlar. Elə burdan çox da uzaq məsafədə olmayan, gördüyünüz bu küsənin sonunda da Gürcistanı Azadlıq Meydanı yerləşir. Yəni, burada çox yaxındır. Azadlıq Meydanı və parlament binaları bir-birinə çox yaxındırlar. İstəyərdim yayımıza ara verək, hörmətli izləyicilər. Mitingdə hər hansısa bir qarşıdurma, maraqlı hadisələr baş verən zaman yenidən canlı yayımıza davam edəcəyik. Hələlik sağ olun, bizi izləməyə davam edin.